Və fikirləşirəm ki, yəni ilk hissədə bizim ələ düşən sıfır və hesab olan bizim ələ düşən isə mükəmmələrdən yararlana bilsəydik, amma ki, onu vura bilsəydik, oyun daha başqa cür olacaq. Çünki artıq yəni nefsilə xal qazanmağa gəlmiş komanda, çünki nefsilə yəni müştərək olan komanda, məcbur qabağa tullanacaqdır, qabağa tullanacaqdır. Bizdə əkiz zümrədən yaxşı istifadə edən komandadır, yəni biz bir əkiz zümrədən istifadə edib ikinci qola vura bilərdik. Yəni, heyif ki, biz... Təcrübəli futbolçular var, hansı ki, əşəl sadiq olub, emin olmalıdır, yəni ortada topla yaxşı oynayan futbolçulardır. İlk hissədə həmən fizikası qazalı bir problem yoxdur, onlar topla oynayan komandadır. Biz əkiz zümrəyə yaxınlamaq istəyirdik neftçini. Yəni, məncə fikirəcək, onlar da biz əkiz zümrəyə yaxınlamaq istəyirdilər. Mən oyunda oynayan tayini bir qoy əlləyəcəkdi, o da neftçi qaldı. Əkiz, standart vəziyyətdən vuruldu.